Eğer ben gidip orada dövüşürdümse, o Ermeni dilini bilirdimse, bilirdiler ki ben Qərbi Azerbaycanlıyam, belki de beni Nesimi kimi soyardılar. Nesimi kimi soyardılar ha. Ta o yan bu yan yok, belə Nesimi kimi soyardılar. Mən Hüseynov Cəmal Əjdəroğlu 1959-cu ildə İrəvan şəhərinin Qərbi Azərbaycan Urxanlı rayonunun Aşağı Necili kəndində anadan olmuşam. 88-ci ildə biz İrəvan xanlığından qovulduq. Ermənilər bizi çıxartdılar. Ondan sonra geldi Azerbaycan'a. Geldi Azerbaycan'a 89-91-ci illerde Azerbaycan'da könüllü olarak ordular yarandı. Mən bu ermeni dili bildiğim için şahsiyetime sıkıştırmadım. Dedim Azerbaycan, Qarabağ, yani bütövlükdə hamısı bizimdir. Çünkü benim ermenilerde hayfım var idi. Ana yurdumdan, ata yurdumdan, obamdan, elimden, yurdumdan beni kovdular. 93-cü ilde könüllü olarak Qarabağ torpağına yollandım. Onda benim bir ləqəbim var idi, general ləqəbim. Bu Çəmənli kəndində, Çəmənli məktəbində könüllülər olaraq məni xatırlayarlar. 93-cü ildə Füzuli ucu əldən getmişdir. Daşburunun, Füzulinin bir kəndi qalmışdı, bir kəndi. O da Arazdil ağardısı. Biz Daşburunda yığıldıq, könüllülər. Cənab Polkovnik Şaiq Ramaldanov bizə etiraf elədi ki, kim ermeni dilini bilir? Mən bir sağa baxdım, bir sola baxdım, gördüm qabağa çıxan yoxdur. Bir 10 addım qabağa irəllədim, dedim cənab polkovnik, mən bilirəm. O gündən mən razvedkanı, əməliyyatı aparanlardan biri olmuşam. Yəni kəşfiyyat? Kəşfiyyat, bəli, kəşfiyyatçı. Kəşfiyyat da bilirsən də çoxlarına biraz Hasan gəlir, amma kəşfiyyatın çoxlu sirləri var. O sirləri, çox şeyləri də aşmaq istəmirəm. Deməli, 93-cü ildə mən başladım öz əməliyyatıma. Öz əməliyyat deyəndə nəyə nəzərdə tutursun? Razvedkama. Komandirlərimiz nəyə əmir eləyirdilərsə, mən onlara tabi idim. Mən getməliydim erməninin arxasına, bütün koordinatları, danlıları, hamısını mən verməliydim. Füzulinin Araz dilağardısından çoxlarına hasad gəlməsin. Yenə də deyirəm, 5 sapyor, 5 sapyor. O yolları mən işləmişəm. Gecələr yol getmişəm, günüzlər çolkosta uzanıb gizlənmişəm ki, erməni məni görməsin. Tək yox, bir 6 nəfərlə. Götdüyümüz nə idi? Duzuydu, patronuydu. Gazımızdan ölməyək. Yəni o yolları, o soyuq yolları, qışda əziyyətlərlə, suların içində elə bir yerlərdə gizlənirdi ki, yəni erməni bizi görməsin. Bir gün qodem ansı aylardı, sentyabr aylardı ya oktyabr ayları idi. 6 nəfərdən hərəkət eləyirəm. Onda deyirəm, yani ki, bütün kətlər hamısı Araz qırağı ermənilərdəydi. Bir gün gəldim Qaradizə. Gəldim nəsə gecə ilə girdik ora, biraz fırlandıq, biraz oya bu yana, gördük görə səsçü. Gördüm nəsə iki erməninin səsi gəlir. Mən də Allah rəhmət eləsin Fətullah Hüseynovu,
Onun kamuflajını giymiştim. Sakal da bir uzun, bir hardasa bir 35-40 santimde sakalım var idi. Mən dili bilenleri özümden götürmüştüm. Düzdü. Əməliyyatçı da var idi. Kənd Qorazizdən Oruz adında, İhlam adında. Onlar da belə zığır bilenler idilər. Bir gün mən elə bir məqama çatdım ki, gördüm iki erməni. Gəldim onlarla səhərə yaxın, sübh səhərə yaxın. Bunlarla uca mən qarşılaşıram. Barev deyir ki, buna bir salam verdim. Gördüm bu biri Qarabağ ləhcəsi ilə danışanda. Dedim, Annudin ki, adın nədir? Dedi, Alik. O birisinə soruşdum, bak bu Annudin ki, o da dedi, Yurik. Dedim, Alik, vurda qaçıyız, haralısan, qayıtdı ki, Stepana girdiz. Bu söz məni tutdu. Həqiqi tutdu, ha. Bu söz məni nəyə görə tutdu ki, yani mən həmişə Xankəndi eşitmişəm. Bu Stepanakert sözü düzdür. Bunlar erməni özləri üçün yazıbdı. Amma mənə o söz ləzzət eləmədi. Mənə aşmadı. Bir dedim, iki dedim. Yanımda bir Adil oğlan adında oğlan var idi. Bunun qardaşı şəhid olmuşdu. Bu mənim yanımda bir 6 aydı aparırdım. Həmişə məndən xahiş eləyərdi ki, Cəmal əmi, o sənin yanında belə gedim, gəlim. Mən də deyirdim, qardaşın şəhid olubdu, get, dedi, yox, sənin yanında. Böyrümdəki şoşqayla, mən bilmədim, Allaha qurban olun, buna bir 30 vurdu, ya 40 vurdu, ya 50 vurdu, ya bir yalancı olaram. Elə bil ki, bu insan elə bil ki, bir, nə bilim, bir heyvan idi, da vurub çıxardırdı. Əlimdən öpdü, dedi, Cəmal əmi, mən qardaşımın qanını öz əlimdən aldım. Mən də onun anından öpdüm, dedim ki, Adil, halal olsun sənə. Halal olsun ki, mən sənin kimin şəxsiyyətlə, sənin kimin oğlanlarla mən fərq edirəm. Oradan gəldik, bir zulümlə gəldik, bu Aliqi də götmüş. İndi mənə prosto biraz maraqlı gəlir ki, maraqlı gəlir. Deyir, Aliq, sənə Aliqdən soruşuram ki, Aliq haralısan? Deyir ki, Xankəndliyəm. Və deyirəm, bə bunu mən sənə bir, haradasa bir saat, yarım, iki saat bundan qabaq. Və mən sənə deyirəm, sən haralısan, bu qaydır mənə deyirdi ki, Stepanakert. İndi niyə Xankəndi deyirsən? Deyirdi, uyaman. Yəni, takavor nilə lüsavan. Gerximi kefara, ye iç şefələ, şarunaq, axşari həyatın xali, xali, xəlidəki xəlidə, axşari xali voditak, ayaq altındadır. Mən də ona başa saldım ki, indi başa düşün ki, bu həyatın, yəni dünyanın, yəni o xəlisi Azərbaycanın, Qarabağ torpağı bizim ayağımızın altında, bizimkilərdir. Çox ağır yollar getmişəm, çox ağır yollar. İnanırsan, inan, bir Allah bilir onu. Bilsən, bu, yenə də deyirəm, bu razvedkanın bu sirləri çoxdur. Yəni, indi bu biraz demək, biraz ürəyimdən keçir deməyə, amma o ağır yolları, o çaqqalların, o ermənilərin səsləri, o bizim o çaqqallar ki, ulaşır ha, ulaşır, çöllərdə ulaşır. Bütün onun parolları, bütün onların hamısı o çaqqalların səsi idi. Əllərimizin üstü qan tökülürdü, dodaqlarımızdan qan tökülürdü. Çünki əziyyət idi. Əziyyət gələk, bu vətən yolunda gələk edib əziyyət çəkməlisən. O vaxtı bizlərdə yaxşı snayperlər az idi, tanklarımız az idi. Bir də otururam, belə fikir verirəm, düzdür, yaxşı şir kimi, nər kimi oğlanlar getdi. Ölüm nə idi, qorxu nə idi, biz bilməzdik. O xatirələri yadıma salıram, biraz ürəyim dolur, biraz... Mənim bir xüsusiyyətim var idi, kimliyindən asılı olmayaraq. Mənə yolu göstərirdilər, bu yolu gedəsən, mən bu yolu yox, o bir yolu gedirdim. Bildin nəyə görə sapyor mən işləyirdim. Çünki mən bilirdim ki, o yolu geçsəm, bəlkə mən Zasadiyada düşə bilərəm. O soyuqda, o vaxtlar özümüzü, məsələ, Arazın suyun içinə atardıq, qış aylarında. Yəni, əsir düşməkdənsə ölüm gözümüzün qabağında heç nə idi.
Eğer ben gidip orada dövüşürdümse, o ermeni dilini bilirdimse, bilirdiler ki ben Qərbi Azərbaycanlıyam, belki de beni Nəsimi kimi soyardılar. Nəsimi kimi soyardılar ha. Ta o yan bu yan yok, belə Nəsimi kimi soyardılar. Mənə öz komandirim əmir edirdi ki, sən getməlisən, bütün danlıları örgənməlisən, sonra gətirib bizə daklat eləməlisən. Çalışırdım ki, gedəndə, qayıdıb gələndə boş gəlməyim. Heç olmaya, heç ama bir dənə Bayavik erməni ilə qayıtmalıydım. Gecələr biz işləyirdik. Günüzlər harda, ucay səhər açıldı, qamış qar yağmış, qar yağmışdı, qamış əyilmişdi. Qamışın arasına 5-6 nəfərlə girərdi, ayağımız su da olsaydı, üstümüz su da olsaydı, dözməliydik. Çünki bayra çıxsaydıq, görə də bilərdilər, snaper onlarda güclüşdür. Qamışlığın içində otururduq, yatırdıq ki, qarandırıq düşsün ki, biz hərəkət edək. Cənab Polkovnik Şaiq Ramaldonova xahiş edirdim ki, icazə ver, mən biraz onlarla Siviyaza girim, görüm bunların məqsədi nədir? Bunların parolları güclü idi. 75-55'ə, 55-75'ə. Mən də girirdim, icazə alırdım, girirdim məsələn. Yəni, rasiyayla girirdim ki, Yotanasun Hink, Yotanasun Hink. O da deyirdi ki, 55'də cavab verirdi ki, yəni 75-75, içininki qapı meçim. Yani 55 kapı meçim. Ben bir de deyirdim ki, yani eşitmirəm. Bir deyirdim eşitmirəm, iki deyirdim eşitmirəm. Görün bu ne deyir? Deyirdi ki, qaroğa akmiyatırdın istacaq. Deyir, ola bilər akmiyatırdın oturubdu, akmiyatır oturubdu. Bir de görürdüm ki, Natasha, Tanya, onlarda parollar var idi. Ki, Voxşaneri, Barsinem, Verev, 94'ün, yanvarın 4'ü, 5'e keçen günü. Hadrut yerinden tərpənmişdi ucu. Deyirdi, Voxşaneri barsını mək verib, qoyunları qaldırırıq yuxarı. Bizim plenləri deyir, barsını mək verib, plenləri qaldırırıq yuxarı. Heyzanov neri, qırqı toqa, kamazları yollayın gəlsin. Açığını gələk burada nədən qorxasan, gələk promoy deyəsən. Onların 99% tankların tanklarda T-72'lerde hamısı Rus kadrovu ofiserleriydi. Ermeni kimdi kardeş? Ermeni hayatta heç kimdi. Ermeni qandan qorxan bir millətdi. Nənəm söhbət eləyərdi ki, bala, o vaxtı Suriyadan, bilmirəm Türkiyədən, bilmirəm hardansa ermənilər gələrdilər. Bizim əllərimizin altında nökər işləyərdilər. Mən İravan xanlığından danışıram. Yağış yağanda, yağış yağanda, qorxudan damdan bayıra çıxmazdılar. Ay, yavortu, imaçək. Miçək verç qalvəng. Miçək verç. Daşı Hayastan ki, Meyron Çıca, Hayastanı Mirna. Hayastanı Mirna, Hayastanı. Qarabağ içədo, Qarabağ içədo. Qalvöng İrəvan, İrəvan. Mer hoğere, mer hoğere. Mınaçela. Qarabağ içədo, Qalvöng. Qalvöng, desin çən qalnelu. Haskasar ki, şınlərək, şınlərək. Şun, şunək, şun. Şunək, miçə ver ki Qalvöng. Qarabağ içədo, Qalvöng, Hayastan. Vor cəz Hayastanla ki, mer may Hayastanla, mer. Moreri, horeri, tadikneri, meronçı sağ endəqən mağazıl. Köpayağlı milləti. Hayf, hayf, hayf. Alik mənə, o sözü mənə deyirdi, o söz mənim qəlbimdən hələ də çıxmır indiyənə kimi, yanıb yaxılıram. Neçə min cavanca qadınlarımız gedib, onları mayalanma yoluyla, indi nə ilə, nə ilə onları hazırlayırdılar. Alik deyirdi ki, dağaya cınvum, bahumun. Oğlan olursa, saxlayırlar. Axçıqa cınvum, ispanımın. Qız olanda öldürürlər, oğlan olanda saxlayırlar.
bu yaralı ürəyimdən o söz çıxmır. Çünki bizim əsrlərimizə, bizim zulüm eləyiblər, da zulüm eləyiblər. İravanda, İravanda erməni deyilən şey olmayıbdır. Düzdür, gəliblər, nökər gəliblər, işləyiblər. Damlarda qalıblar, kimlərsə belə, amma gəl ki, bunlar indi yaratdılar da özləri üçün. May Hayastan, nə bilim, nə. Belə olmaz. İravan bizimdir. Nə, hardan sənin oldu? Zəngəzur mahalı. Zəngəzur mahalı. Mahal deyirsən, ne mahal? Zəngəzur mahalı. Qafandır. Siyandır. Hamısı Azərbaycandır. Deyirəm bundan sonra Allah bu prezidentimizə ömür can sağlığı versin. Ali baş komandanımıza. Hələ bu qutarandan sonra çıxsın ucu İravanın üstünə ki, İravan bizimdir. Mən bayaq erməncə dedim ki, çox sevinməyin. Hələ bundan sonra düşəcək ora. Arsız kimi deyək ki, Bakuyen Kasnelu. Gör, mən YouTube-larda baxıb eləyirəm, erməni qayıdır ki, hələ bir Bakıya kimi gedəsən. Sən kimsən, sən Bakıya gələsən. Gələ bilməz. Amma biz gedərik. Gələcəyəm. Hajovor, Timacek. Mikev İrəvanım qalı. Gələcəm, gələcəm İrəvana. Öz ana torpağıma. Aşağı necəliyə. Onu yad eləməliyəm. Ölsəm də axır günümə qədər bir gün görəsiniz ki, mən aşağı necildəyəm.